Mövcud vəziyyətlə bağlı Azərbaycanın şimal-qərb bölgəsindən Gürcüstana yük daşımalarda da problemlər yaranıb. İxracatçılar qonşu dövlətin gömrük məntəqələrində süni maneələrlə qarşılaşırlar. Oktyabr ayının ortalarından təxminən 15-i 25 arasından Azərbaycandan deməli Gürcüstan üzərindən tranzit olaraq Avropaya çatdırılan bütün tütün dolu yük maşınları Gürcüstanda saxlanılmışdı. Və gömrüyün dayanacağına qoyularaq əsassız tələblər irəli sürülmüşdü. Belə ki, məndə olan məlumata görə bilavasitə Gürcüstan tərəfinin tələbi bundan ibarətdir ki, yükün bütün invoice dəyəri Gürcüstanın Liberty bankına yatırılmalıdır və yük Gürcüstan sərhədlərini tərk edəndən sonra, yəni bərə vasitəsilə Gürcüstan ərazisindən çıxandan sonra o pul geriyə qaytarılmalıdır. Bu vəsaiti qoya bilmədiyimiz təqdirdə orada olan brokerlər öz vəsaitlərini güya ki qoyurlar bankə və xidmət haqqı olaraq 1500-2500 dollar arası pul tələb olunur. Invoice dəyərindən asılı olaraq bu məbləğ dəyişilir. Araşdırdıq, belə bir qanunun olmaması ortaya çıxdı. Daha sonra isə şantaj vasitəsilə yüklərin açılacağı, narkotik vasitələrin axtarışı və sairə kimi şərtlər irəli sürüldü. Deməli, dediyim kimi, bu logistika elə bir şeydir ki, yəni yükün çatdırılması ancaq bu günləri Gürcüstan üzərindən olur Avropaya. Başqa yolumuz yoxdur hal-hazırda.